Şirkətdə, biznesdə menecerlərin və ya sahibkarların ən çətin işlərindən biri dəyişikliklərin düzgün idarə edilməsidir. Yəni şirkətdə dəyişiklik qədər lazımlı ikinci bir funksiya yoxdur, amma dəyişiklikləri idarə etmək qədər də çətin və vacib iş yoxdur. Mən düşünürəm ki, dəyişikliklərin idarə edilməsi mütləq qaydada özündə belə deyək də, maniyələr yaradır. Hətta çox məşhur bir proqram təminatçısı var da, dünyanın ən böyük proqram təminatçısı SAP. Orada belə bir söz var, bu termin ilk dəfə SAP tərəfindən istifadə olunur. Deyir ki, şirkətdə sistem qurulanda və ya şirkətdə dəyişiklik olduğu zaman siz şirkətinizdə sümük səsləri eşidəcəksiniz. Yəni, o qədər proseslər qırılacaq ki, əgər sümük səsləri eşitmirsinizsə, deməli, düzgün dəyişiklik etmirsiniz. Deməli, birinci etapda bu nəticəyə gələk. Dəyişiklik çox vacibdir. Ancaq paralel dəyişiklik ən çətin proseslərdən biridir. İnsanoğlu da bir mənalı şəkildə dəyişikliklərə müxalifdir. Məsəl üçün, mən bir 15-20 gündür öz rejimimdən çıxmışam. Bu günlərim səhər idman etdiyim zaman görürəm ki, bədənim məndən müqavimət göstərir. Mənə deyir ki, yox, mən istəmirəm belə idman eləmək və s. Sözlə demir də, hərəkətlərlə deyir. Biznesdə belədir. İstənilən canlı istiqamət kimi biznesdə dəyişikliklərə daim əks çıxır. O deyir ki, mən dəyişmək istəmirəm, əvvəlki kimi yaxşıdır və biz mütləq bu nöqtədə mütləq iradə göstərməliyik. Dünya, müştəri, proseslər dəyişir və təbii olaraq dəyişən nəsə varsa, biznesdə ona uyğun olaraq uyğunlaşmalıdır, dəyişməlidir, adaptasiya olmalıdır. Mütləq qaydada şirkətinizdə dəyişiklik prosesinə nəzarət edin. Dəyişikliyi birbaşa sahibkarın özü etməlidir və ya ən başda oturan insan etməlidir və dəyişiklik olmasa sizin biznesiniz heç vaxt irəli gedə bilməz. Hər bir dəyişiklikdə sizə uğurlar arzulayıram. Arzulayıram ki, müqaviməti pozub dəyişikliyi düzgün həyata keçirə biləsiniz. Uğurlar.